Hər vaxtınız xeyir olsun. Mən bugün hazırladığım belə bir gözəl maşa midvit tortunun hazırlanmasını sizlərlə də bölüşmək istəyirəm. İnanıram ki, bu videomdan da çox razı qalacaqsınız. Tortu hazırlamaq üçün əvvəlcədən tortun biskvitlərini və kremini hazırlamışam. Tortun biskvitlərini 18 diametre olan formada hazırlamışam. Hündürlüğü 12 cm'dir. Kremi plan bir kremdir. Kremi resepti de kanalımda var. Xamlar daxil olub oradan izləyə bilərsiniz. İnşallah 1-2 günə biskvitin de reseptini kanalıma yerləşdirəcəyim. Biskviti südlə islatdıqdan sonra üzərinə krem çəkirəm. Sonra isə xırda qovulub doğranmış qoz ləpəsi, şokolad tikələri, karamel sosu əlavə edirəm. Qoz sevmirsiniz isə digər fındıqla və yaxud da badamla da qozu əvəz edə bilərsiniz. Bu qayda ilə tortu yığıram. Hətta bu tortun içərisinə quru meyvələr də xırda-xırda doğrayıb əlavə edə bilərsiniz. Qaysı, kişmiş, qara cavalı. Onlarla da çox gözəl olur. Bu da tortu yığıb bitirdim. Soyuducuya yerləşdirirəm. İndi isə tortun üzərini qanaşlayıram. Xırda biskvit tikələri örtülsün. Boş yerlər dolsun deyə. Həm də qanaş çəkəndə tortun kənarları çox möhkəm olur. Üzərində işləmək daha rahat olur. Qanaşın resepti də kanalımda var. Daxil olub oradan da izləyə bilərsiniz. Hazırlama qaydasını. Tortu qanaşladıqdan sonra soyuducuya yerləşdirirəm. Qanaş bərkikdən sonra çıxardıb üz qat kremini çəkirəm. Üz qat kremi qaymaqlı krem deyil, yaşıl rəng qatmışam. Kremin içərisinə belə bir rəng alınıb. Nə tünddür, nə də açıq. İndi isə bu qayda ilə tortun üzərini örtürəm. Şirniyyat torbasına da krem əlavə edib tortun kənarlarını örtə bilərsiniz. Mənə belə rahatdır. Neçə illərdir bu qayda ilə işləyirəm. Yeni başlayanlar şirniyyat torbasına da krem əlavə edib tortun kənarlarına vura bilər. Tortun kənarları artıq ideal formadadır. Üzərində artıq kremi də yığıram. Tortu soyuducuya yerləşdirirəm. Sonra isə üzərinə hazırladığım dekorları kəsib düzəldirəm. Bu dəfə vafli kağızından hazırlayıblar mənim üçün bunu. Bütün şəkillərin kənarlarını kəsib düzəltdim. İndi isə şəkər xəmirinin üzərinə yerləşdirirəm. Digər videolarımda da bunu izah etmişəm. Necə hazırlamaq lazımdır. Şəkilləri bu qayda ilə şəkər xəmirinə yerləşdirdim. İndi isə şiş çubuqlara yerləşdirib biraz qurumağa qoyuram. Eyni qayda ilə digər şəkilləri də çubuqlara yerləşdirirəm.
Tortun üzerine çiyele yerleştireceğim budur. Şeker hamurundan böyle bir çiyeleşler hazırlayıram. Yaşıl şeker hamurundan çiyelerin arka hissesini, leçelerini koydum. Çiyelerimiz de hazırdır. Tortun diğer dekorlarını ise bir gün önce hazırlamışam. Bezeyden olan dekorları. Şimdi ise tortun kenarlarına yerleştireceğim. Taxta hasarı hazırlayacağım. Taxta formasını vermek için ben de böyle bir forma var. Onun üzerinde yerleştiririm. Gördüğünüz kaydıyla taxta formasını alırım. İndi ise tortumuzun üzerine bezeyirəm. Aminə kızımızın 3 yaşı olur. 3 rəqəmini yerleştirdim ve sonra balamızın adını yerleştiririm tortun üzerine. Şimdi ise tortun kenarlarına taxta hasarı yapıştırırım. Dur, hasarlarımız hazırdır. İndi ise üst hissəsindəki dekorları yerləşdirirəm. Bu qaydalı bütün hazırladığım figürleri yerleştirdim. Şimdi ise bezeyden hazırladığım dekorları yerleştiririm. Yumurtağından böyle bir bulutlar güneş hazırlamışam. Bu şeker hamurundan da hazırlayabilirsiniz. Eğer bezeyle hazırlayabilmişsinizsə. Şimdi ise tortun üzerine hazırladığım çiyeleşleri yerleştiririm. Körpə kızımız Maşa Medved çizgi filmini çok sevir. Odur ki, anası böyle bir tort sipariş etti.
Belə bir gözəl tort alındı. İnanıram ki, siz də bəyənəcəksiniz. Əgər bəyəndinizsə, bəyən düyməsini basmağı unutmayın. Gözünüzün qarşısında belə bir tort bəzədim. Əgər videomu bəyəndinizsə, fikirlərinizi bölüşərək kanalıma dəstək olmağı unutmayın. Abunə olun. Bəyən düyməsini basmağı unutmayın. Allaha əmanət olun. Yeni videolarda görüşənə qədər hələlik.